bala. Senin başına dönüm, menden sana ağ bir çay nasiyeti. Hayrın olmayan yerde başına dönüm. Heç vaxtı ağ bir çay ananı yat kızın ayağına verme. 9 ay başına dönüm. Seni karnımda ben saklamışam, ben herremişem. Ama 2 ay sen ya, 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 beni... 2 ay dev keçmeyi ama bir dakika dayan, bir dakika dayan. 9 ay ben senin karnında olmuşum, dur hadi. Problem yaratmışam, səs-küy salırdım, çığır-bağır eləyirdim, danışırdım, vıdı-vıdı rəsəs əzbəşdirdim, sakitsa quzusu balası kimi 9 ay durmuşam. Amma sən 2 ay gəldin, bizim evdə qaldın, hər gün Mətiş haqqında danışırdın, o qədər danışırdın Mətiş haqqında, o qədər, həm məni Mətişdən soydurdun, o qədər danışırdın, protezin damağını yarı eləmişdi, evladan, badır evi sənə, özümdən asıl deyil, hər şey üstünə atınam, danışdın, tamam bağla, bəli Mətiş, səni... Anam soydu benden, ben de senden, ben anam elədim. Ama sen de az değilsen, ben de anamdan sen soydursan. Ben de bu onu vermeyeceğim.